أعوذ بالله من الشيطان الرجيم، بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، وصلى الله على سيدنا ونبينا وشفيع قلوبنا وعلة وجودنا محمد وعلى أهل بيته الطيبين الطاهرين، واللعن الدائم على أعدائهم ومخالفيهم ومنكر فضائلهم وغاص بحقوقهم أجمعين من الآن إلى قيام يوم الدين. اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل الساعة، وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا، حتى تسكنه أرزك توعا وتمتعه فيها طويلا، وهب لنا رأفته ورحمته ودعاءه وخيره. عزيز وديرلي ومحترم Zahra TV izleyicileri, bir daha Allah'ın rahmeti, bereketi üzerinize olsun. Zahra TV ekranlarından İmam Mehdi Kimdir programından sizleri hoş gördük. Aziz ve değerli izleyicilerimiz, Allah'ın ve hizzeti celalına, Allah sonuncu hüccəti İmam Zamanın zuhurunu tezleştirsin ve o Hazretin zuhuruyla bizim kalplerimizi sevindirsin ve dünyanı haqla, ədalətlə bərqərar eləsin. Həqiqətən də bugünkü günlər və zamanın bu yerə gəlib çıxması çox müsibətlidir və insanların bu surətindən, dinlərindən, əqidələrindən, məzhəblərindən ki, o məzhəbdən, dindən, əqidədən məqsəd haq məzhəbdir. Bu haq məzhəbdən bu surətlə ayrılması və azğınlığa getməsini müşahidə edirik və bu çox bizi narahat edir. Allah'ın verir izzeti celalına öz hüccetin zuhurun tezleştirsin inşallah. Bildiğiniz kimi büyünleri İmam Hüseyin Aleyhisselam'ın erbeğinidir. Büyün dünyanın en azametli günlerinden biridir. Sefer ayının 20'si, sentyabr ayının 17'si. Kerbela'da şehit olan İmam Hüseyin Aleyhisselam ve onun yanında şehid olan əshabının, ənsarının şehadetinden 40 gün keçir. İmam Rıza aleyhisselam, İmam Hüseyin aleyhisselamdan danışarken وَقُتِلَ مَعَهُ سَمَانِيَةَ عَشُرْ رَجُلًا مَا لَهُمْ شَبِيهٍ وَلَا نَزِيرٌ فِي الْعَرْزِ. Onunla, Hüseyin'le birlikte Bəni Haşim'den təkcə 18 dene cavan, Bəni Haşim cavanı şehid olmuştu ki, onların sifəti budur ki, İmam Aleyhisselam Allah'ın hücceti, İmam Rıza Aleyhisselam onları sifətləndirir. Budur ki, ma lehum şəbihun və la nəzirun fil ərz. Yer üzərində onların tayı bərabəri yox idi. İmam Hüseyin Aleyhisselamın mərifətini dərk eləmişdilər. İmam Hüseyin Aleyhisselamın haqqını bilirdilər. Və Allah tərəfindən ilahi hüccət olmasın bilirdiler ve imamı müdafiye edilir ve ebedi olarak hoşbəxtlik, saadet elde edilir. Allah'ın verə hizzəti cəlalına sonuncu hüccət İmam Zaman zuhur edəndə bizi de o İmam Hüseyin'in yanında olan ensarlar kimi, köməkçilər kimi İmam Zamanın yanında qərar versin. Bugün Ərbəin günüdür. Bugün Peygamberin en değerli ve müteber ve celilul qadr, değeri müteberi uca olan Peygamberin yanında sahabesi olan Cabir ibn Abdullah Ensari İmam Hüseyin Aleyhisselam şehit olandan sonra, dəfn olandan sonra onu ilk defa ziyaret edilen şəxs Cabir ibn Abdullah Ensari Erbəin günündə Səfər ayının 20-sində hicrətin 61-ci ilində Ərbəin ziyarətinin banisi, kökü ilk dəfə ziyarət edən Cabir ibn Abdullah Ənsar idi və bir rivayətə əsasən, bir neçə dənə rivayət, bəli bu rivayətlərin əksində deyənlər var, məsələn Şeyx Səduq, Şeyx Mufid rəhmətullah əleyhimə ki deyir, Ərbəin günündə Kərbəla əsirləri nəinki Kərbəlaya, bəlkə Mədinəyə daxil olurdular. Amma çoxlu rivayətlərimiz var ki, bir budur ki, Ubeydullah ibn Ziyadın əsirliyindən Kərbəla əsirləri xanım Zeynəb, İmam Zeynül Abidin və digər xanımlar İmam Hüseyin Aleyhisselamın əhli beyti
Ziyad'ın əsirliyindən qurtarıb Mədinəyə qayıdarkən gəlib səfər ayının 20-sində Kərbəladan keçəndə İmam Hüseyn əleyhissalamın ziyarətini eləyiblər Ərbəyin günündə 40-ında və Cabir ibn Abdullah Ənsari ilə Kərbəlada görüşüblər və matəm saxlayıblar, məclis qurublar və Cabir ibn Abdullah Ənsari ilə İmam Zeynəlabdin əleyhissalamın neçə kəlmə danışıqları var. Hətta Cabir öz mövlasına, yəni yanındakına deyir ki, o uzaqdan bir qaraltı var. Ged gör o qaraltı nədir və onu mənə gətir. Bəlkə düşmənin, Bəni Üməyyənin əsgərlərindən olar ki, biz gedək gizlənək. Gedir və gəlir xəbər verir ki, bu Seyyid-ül Sacidin, səcdə eləyənlərin ağası Zeynul Abidin, ibadət eləyənlərin ziynəti Əli ibnül Hüseyn. Bu Hüseynin oğlu Əli idi ki, öz əhli beytindən birlikdə Şamdan qayıdırlar və orada Cabirlə görüşürlər və İmam Səccad əleyhissalam Kərbəla çölündə İmam Hüseynin başına nə musibətlər gəlmişdi onu Cabirə danışır orada. İmam Zeynəlabidin əleyhissalam, xanım Zeynəb və digər xanımlar Şamdan qayıdarkən səfər ayının 20-si gəlirlər Kərbəlaya yaxın yerdə iki yol ayrıcında qalırlar. Biri Mədinəyə gedən yol, biri Kərbəlaya. Rivayət deyir ki, İmam Zeynəlabidin əleyhissalam deyir ki, Mur bina ila tariqi Kərbəla ki, o dəlil ki, rivayətdə liddəlil, qalə Zeynəlabidin liddəlil, o yol görsətənə dedi ki, İmam Səccad əleyhissalam, Mur bina ila tariqi Kərbəla, bizi Kərbəla yoluna apar, bizi apar atamız Hüseyni ziyarət eləyək. Bu gündə Seyyid İbni Tavuz Luhufi Qatr-ı Tufuf kitabında nəql edir ki, bu gündə Cabir ibn Abdullah Ənsari İmam Hüseyin Aleyhisselamı şəhadətindən sonra ilk dəfə ziyarət edən şəxs və Kərbəla əsirləri İmam Səccad, xanım Zeynəb və digər xanımlar bugünkü gündə gəliblər Kərbəlanı Mədinəyə gedərkən Kərbəlanı ziyarət ediblər. Necə rivayətlərdə var ki, İmam Səccad əleyhissalam o yol görsədənə deyir ki, Mur bina ila tariqi Kərbəla. İki yol ayrıcında qalarkən deyir, bizi Kərbəla yoluna apar, atamız Hüseyni ziyarət eləyək. Bugünkü verilişimiz istərdim yalnız İmam Hüseyin əleyhissalamın ziyarəti, onun məqamı və onun fəziləti haqqında olsun. Əzizlər, Əlhəmdülillah vəl-minnə 21 milyon 198 min 600 40 nəfər bu il 2022-ci ildə Hicrətin 1444-cü ilində Ərbəyin ziyarətində İmam Hüseyn əleyhissalamı zəvvarlar ziyarət ediblər. 21 milyon bu nə deməkdir? Bunu hansı şəhər saxlaya bilər? Buna hansı şəhərin tutumu gətirə bilər? Biz ki rivayətlərdə oxuyuruq Aşura günündə Ərbəyin ziyarətində İmam Hüseynin 40-ında Kərbəla şəhəri genişlənər. Bunların özünün mənası var. 21 milyon hansı şəhər saxlaya bilər İmam Hüseyin Aleyhisselamın dünyanın hər bir yerindən onun ziyarətinə gəliblər ziyarətçilər. İmam Hüseyin Aleyhisselamın ziyarətinə, hərəminə gəlib çatanda Cabir Kərbəla şəhərinə girir və gəlir Fəratdan qusul alır və ayaqların ki nəleyinin ayaqqabılarını çıxardır və əbasını əlinə yığır və gəlib imamın qəbrinə çatanda üç dəfə deyir ki, ya Hüseyn, ya Hüseyn, ya Hüseyn ki, İmam Hüseyin Aleyhisselama belə bir sözdür. Həbibun la yucib həbibə. Ya Hüseyn, sən mənim həbibimsən, sən mənim dostumsan, sən mənim ciyər parçamsan. Bəyən belə bir şey olarmı? Həbibun la yucib həbibə. Dost öz dostunun sorağına cavab verməzmi? Ey Hüseyn, mən gəlmişəm sənin ziyarətinə. Uşhidu bi annaka, uşhidullah bi annahu mazayta ala ma maza axuka Yahya ibn Zəkəriyyə ki İmam Hüseyn əleyhissalamın ziyarətini oxuyur. Necə İmam Sadiq əleyhissalam Ərbəyin ziyarətində deyir ki, təzuru indi irtifa'in nahar. Səhər açılanda ki üfüqdə səhər açılanda, günəş çıxanda təzə ki, onu ziyarət edirsən və ona
40 ziyaretini okuyursan. Esselamu ala veliyyillah ve habibi. Selam olsun Allah'ın habibine ve onun dostuna. İmam Hüseyin aleyhisselam Allah'ın habibiydi, Allah'ın dostuydu. Niye? Çünkü Allah'ın dinin, İslam'ın ta kıyamete kadar yaşamasının bir dene sebebi var. Onu koruyan şahs İmam Hüseyin aleyhisselamdı. Allah'ın dini üstünde, dini yaşasın diye öz canın verdi. Fazilet İmam Hüseyin aleyhisselamın ziyaretinin ve hususen Erbeğin gününde, yani maşiyen ki rivayetlerde var, ayakların piyada halında ziyaret edilmiş, çok fazileti var. Kamil-i Ziyaret kitabında İbn-i Kovlebey rahmetullahi aleyh 253. sayfada öz atasından, yani İbn-i Kovlebey öz atasından ve raviler gelirler, Abdullah İbn-i Cafer Himyari'den nakledirler. O da Hüseyin İbn-i Süveyr İbn-i Ebu Fakit'e ki ravidir, İmam Sadık Aleyhisselam'a yakın olan bir şəxslərdəndir. Hüseyin İbn-i Süveyr İbn-i Ebu Fakit'e belə deyir ki, Qala Ebu Abdillah Aleyhisselam. İmam Sadık Aleyhisselam buyurdu, Ya Hüseyin, Hüseyin İbn-i Süveyr, Mən xərəcə min mənzilihi yurid ziyarətə qabrəli Hüseyin İbn-i Ali, kim öz evindən çıxa, xaric ola və niyyəti budur ki, Hüseyin'in qəbrini ziyarət eləməyə gedir. Əgər maşiyen olsa, yani piyada halda olsa, kətəbəllahu bi kulli xutbə həsənə, Allah hər addımına görə ona bir gözəl əməl yazar. Və məha ən Hüseyyə, hər addımına görə ondan bir günahı Allah silər. Hətta izə sarə fil hair, hairə gəlib çatanda Babül hair deyərlər, hair qapısı, ki o da Bəni Üməyyənin dönəmində Bəni Üməyyə zalimləri İmam Hüseyin Aleyhisselamın hərəmin su ilə dağıtmaq istəyirdilər, məhv eləmək istəyirdilər. Su gəldi, dövr elədi İmam Hüseyin Aleyhisselamın hərəminin başına təvaf elədi və gəldi, orada dayandı, hərəmə girmədi və ona nə deyirlər? Babul hair, yəni suyun dövr eləyib, gəlib orada dayanması. Babul hairə çatanda kətəbəllahu minəl muflihin ən münəd Muncihin. Allah onu nicat tapanlardan və xoşbəxtlərdən qərar. Hətta iza qaza mənasikəhu ziyarətin bitirəndən sonra kətəbə Allahu minəl faizin. Kətəbəhu Allah minəl faizin. Allah onu feyzə çatanlardan qərar verir. Çünki onun imanı həmin anda İmam Hüseyin Aleyhisselamı ziyarət ediyəndən sonra tamam olar. Necə ki, müminin əlaməti 5 dənədir, onun da biri nədir? Ziyarətül Ərbəyin. İmam Hüseyin Aleyhisselamı Ərbəyin günündə ziyarət eləmək. Çünki bu ziyarəti Əhl-i Beyt Aleyhisselam dəfələrlə bizə tövsiyə eləyib və onun fəziləti və üstünlüyü və şərəfi haqqında danışıb. Bir nəfər sual eləyir ki, əgər Cabir ibn Əbdullah Ənsari bu gündə səfər ayının 20-sində, İmam Hüseyinin 40-ında onu ziyarət eləməsəydi, bu fəzilətlər, bu ziyarətin müstəhəb olması, yəni sayılmayacaqdı, bu dərəcədə danışılmayacaqdı mi o haqqında? Əlbəttə danışılacaqdı. Cabir ibn Əbdullah Ənsari İmam Hüseyin əleyhissalamı Kərbəlada 40-cı günündə ziyarət eləməsəydi də belə, İmam Sadiq əleyhissalam, İmam Bakır əleyhissalam, İmam Rıza əleyhissalam, Əhl-i Beyt əleyhissalam dəfələrlə İmam Hüseyin əleyhissalamın ziyarətinin müstəhəbliyi və fəziləti və dəyəri haqqında bizə danışıb. Ki, İmam Hüseyin əleyhissalamın ziyarəti elə bir ziyarətdir ki, insanın ömrünün uzanmasına səbəb olar. Əgər ki, bir ildə bir dəfə İmam Hüseyin əleyhissalamı heç olmasa ziyarət eləməsə, nə qasallahu min amrihi havlən. Allah onun ömründən bir il azaldar. وَلَوْ قُلْتِ إِنَّ أَحَدَكُمْ يَمُوتْ قَبْلَ عَجَلِهِ بِثَلَاسِينَ سَنَا لَكُنْتُ صَادِقًا وَذَٰلِكَ عَنَّكُمْ تَتْرُكُونَ زِيَارَتَهِ İmam Sadık Aleyhisselam'la Mansur İbn Hazim deyir ki, siz əgər Hüseyin'in ziyaretin bir il tərk eləsəz,
Allah sizin ömrünüzdən bir il azaldı. Əgər onun ziyarətini tərk elədiyinizə görə mən deseydim ki, əcəlinizdən 30 il qabaq ölərsiniz, ləkuntu sadiqəm, mən sadiq olardım. Gör İmam Hüseyin Aleyhisselamın ziyarətinin vacibliyi, üstünlüyü nə dərəcədədir ki, Əhl-i Beyt Aleyhisselam bunu bizə başa salır. İnne Rasulallah hatta iza eradel insiraf İmam Sadık aleyhisselam Hazreti İmam Hüseyin aleyhisselamın ziyaretinin fazileti hakkında danışarken böyle buyurur ki hatta iza eradel insiraf atahu melekun bende İmam Hüseyin aleyhisselamın aşığı getdi onun qəbrini ziyaret elədi ve o qəbirdən ayrılmak isteyende Allah'ın izniyle ona bir melek gelir ve diğer ki inne Resulullah yaqra'uka selam. Allah'ın Resulü Peygamber sana selam deyir. Ve yaqulu lek ve sana deyir ki ista'lif el amel fakat gufir lek ma meza. Tezeden başla öz əməllər ve Allah senin keçmişdeki bütün günahları sildi ve sana teze ve temiz bir sayfa açıb. Bundan sonra get tezeden əməllər ve başla. Allah özü İmam Hüseyin Aleyhisselam'ın ziyaretine bu cür insanların üzerinde belə desək vacib qərar verir. Mən zarəl Hüseyin arifən bi haqqih, kəmən zarəllah fi ərşi. Kim Hüseyin'i haqqın tanıyarak ziyaret eləyərsə, elə bil ki Allah'ı ərşində ziyaret eləyir. İmam Hüseyin Aleyhisselam'ın ziyareti Peygamberin ziyaretidir. Peygamberin ziyareti Allah'ın ziyaretidir. Biz öz hayat metodumuzu Əhl-i Beyt Aleyhisselamın istediği kimi qurmalıyıq ve bacardığımız kadar İmam Hüseyin Aleyhisselamın mərifətini elde etmeliyiz. Çünkü fert fert bugüne kadar ve bundan sonra da kıyamete kadar İmam Hüseyin Aleyhisselamın bütün beşeriyetin üzerinde hakkı var. Bizim insan kimi yaşamağımızın səbəbi İmam Hüseyin Aleyhisselamdır. Əgər İmam Hüseyin Aleyhisselam öz canın qurban verməsiydi Allah'ın yolunda, dinin yolunda. Bugün biz dinsiz idik, bizim heyvandan, əqidəsizlərdən heç bir fərqimiz yoxdur. Bugünkü günlərdə Azərbaycan şəhid verir. Allah bütün şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur eləsin. Təəssüflər olsun ki, bəzi şəxslər İmam Hüseyin Aleyhisselamın şuarların ki, biz şəhidlərimizi dəfn edəndə o şuarları deyirik, şuarlarla nida eləyirik, ləbbeykə ya Hüseyin. İmam Hüseyin Aleyhisselamın şuarların öz şəhidlərimizin dəfn mərasimində eləyirik. Bəziləri bundan narahat olur. Amma bilmirlər ki, İslamda, əqidədə, dində şəhadətin banisi İmam Hüseyin Aleyhisselamdır. Və bizim bütün şəhid olan qardaşlarımız hamısının arzusu budur ki, İmam Hüseyin Aleyhisselamla geçsinlər, görüşsünlər. Və şəhidlər ölməz, bəni şəhidlər ölməz. Bunu Kur'an-ı Kerim bize deyir ki وَلَا تَقُولُ لِمَنْ يُقْتَلِ فِي سَبِيلِ اللّٰهِ اَنْبَاتٌ بَلْ اَحْيَاءٌ اِنْدَ رَبِّهِمْ يُرْزَقُونَ Allah yolunda öldürülenlere ölü demeyin, əksine onlar diridirlər ve Allah yolun yanında ruzi yeyirlər. Bu Kur'an ayəsidir ve bu Kur'an ayəsin Allah bizim Peygamber'e nazir edib ve İmam Hüseyin Aleyhisselam da o Peygamber'in övladıdır. Bize deyirlər ki İmam Hüseyin Aleyhisselam'ın adını seçmeyin. İmam Hüseyin Aleyhisselam'ın rolu, gördüyü iş bugünkü gündə gəlib bura çıxıb ki, biz o şəhid olan qardaşlarımızı şəhid adlandırırıq. Onlar şəhid halda dünyasını dəyişirlər. İmam Hüseyin Aleyhisselam'la şərikdilər onlar. Nə də şərikdilər? Çünki İmam Hüseyin Aleyhisselam da Allah'ın dinini qoruyurdu, əqidəni qoruyurdu, müqəddəsatları qoruyurdu. Bugünkü gündə o şəhidlərimiz də hər bir şey içərisində daxil olmaqla cəbhədə durublar ki, bizim mənfur düşmənlərimiz ermənilər hücum eləməsin. Əgər hücum eləsələr, bizi məhv eləyəcəklər, dinimizi məhv eləyəcəklər, əqidəmizi məhv eləyəcəklər. Hər bir şey, bütün müqəddəs olan nişanları aradan aparacaqlar. İmam Hüseyin Aleyhisselam da bu məramda vuruşurdu, bizim şəhidlərimiz də bu məramda vuruşur. Biz İmam Hüseyin Aleyhisselamın məktəbinin yetirmələriyik və bu şəhidlər də o məktəblərin yetirmələridir. Əziz və dəyərli izləyicilərimiz, sonda bir rivayəti siz əzizlərə oxuyuram ki, verilişimizin adı İmam Hüseyin Aleyhisselamın
İmam Zaman Əcəl Allah-u Teala Fərəcahü Şərifin adınadır. Və Ərbəyin günü olduğuna görə demək olar ki, bu verilişimizi İmam Hüseyin Aleyhisselama həsr eləmişik. İmam Əli İbnül Hüseyin, İmam Səccad Aleyhisselam Allahın sonuncu höcceti İmam Zaman haqqında danışarkən belə buyurur. İmam Zaman zuhur eləyəndə bəzi hadisələr baş verəcək və həmin zamanda İmam Zamanın yanında olan şiələrin də bəzi xüsusiyyətləri olacaq. Bugünkü şiələrdən tamamilə fərq eləyəcəklər. Ən Əli İbnül Hüseyn ki, Əli İbnül Hüseyn İmam Səccad Əleyhisselam buyurur ki, İzə qamə qaimənə ki, bizim qaimimiz zuhur eləyən zaman, İzə qamə qaimuna bizim qaimimiz zuhur eləyən zaman əzhəbəllahu ən şiətinəl ahə. Allah bizim bütün şiələrimizdən xəstəlikləri uzaqlaşdıracaq. İmam Zaman zuhur eləyəndən sonra onun yanında olan şiələr xəstələnməyəcək. Və cəalə qulubəhum kəzubəril hədid. Allah bizim şiələrimizin qəlbin dəmirin o iti tərəfi ki var parıldığı o cür parlaq qərar verəcək. وَجَعَلَ قُوَّةَ الرَّجُلَ مِنْهُمْ قُوَّةَ 40 رَجُلًا Allah'ın sonuncu hücceti zuhur eləyəndə, onun yanında, onun ətrafında olan şiələrin bir xüsusiyyəti də budur ki, Allah جَعَلَ قُوَّةَ الرَّجُلَ مِنْهُمْ قُوَّةَ 40 رَجُلًا Bir kişinin qüvvətin, gücün 40 kişinin qüvvəti, gücü qərar verəcək. Elə bil, bir kişidə 40 kişinin gücü qüvvəti olacaq. Ve yekunun hukkamul arz ve senamuha. Yer üzərinin hakimləri olacaqlar həmin şəxs. Kur'an-ı Kerimdə Allah deyir ki: "Va'adallahu lezine amenu" ki Allah vədə verib iman gətirən şəxslərə ki yer üzərinə xəlifəsi olacaqlar ki məstəxləfəllezinə min qəbnim necə onlardan qabaq Allah yer üzərində xəlifə qərar verib sonda yer üzərinin xəlifəsi Allahın sonuncu höcceti İmam Zaman və onun yanında olan əshabı olacaq ki Qur'an-ı Kerimdə onları varis adlandırır yer üzərinin varisləri yəni həmin şəxslər və ricət bəhsi ki var əqidəmizdə ki, bütün Əhl-i Beyt əleyhissalamın dünyaya qayıdışı və nəinki boş qayıdışı, hər bir imamın özünün hakimiyyəti olması bu haqda inşallah ətraflı surətdə danışacağıq. Əziz və dəyərli izləyicilərimiz, bizə ayrılan vaxt sona çatdı. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.